Mesela bilirsiniz ki, manatlık taksi deyilir el arasında. Manatlık taksiler var. Mesela uzakta işleyen 4 nəfər adam götürür yol üstü. Gedir, gəlir, pulunu çıxardır da. Düz deyil mi manatlık? Ya elə, məsələn, Bakıda xüsusilə elə çoxdur da. Yəni, manatlık taksi deyirlər. Çox adam işdən çıxandı. Hətta polislər belə, hərbiçilər belə manatlık taksi kimi adam götürüb işdən gedəndə gedirdilər ki, məsələn, benzin pulu çıxsın. Artıq qayılara tapşırıq verirlər. Mehriban Əliyeva, İlham Əliyev. Ona da burnunu soxub. Qayılara, yol polisinə tapşırıq veriblər ki, izləsinlər. Hətta o işdən çıxandan sonra 4 adam götürür benzin pulunu çıxartmaq üçün belə. O adamların da tutsunlar, cərmələsinlər onları. Deməli, qayılar dayanmadan manatlıq taksiləri izləyirlər, post patrullarının da gücündən istifadə edirlər. Manatlıq taksiləri saxlayırlar qayılar, deyirlər aç telefonunu. Telefonda taksi proqramı varsa sırazı ağır cərmələr yazırlar. Polisin ixtiyarı yoxdur kiminsə telefonun əlinə yol polisi alsın, telefonu eşələsin, oradan taksi proqramı axtarsın, vursun taksi proqramı axtar. Yəni ixtiyarı yoxdur, amma bu ixtiyarı veriblər.